Dövlət Təhlükəsizlik Xidmətinə daxil olmuş məlumatlara əsasən Ermənistan xüsusi xidmət orqanları cəbhədə öz ordularının silsilə məğlubiyyətini ört-basdır etmək məqsədilə Azərbaycan Respublikasının böyük şəhərlərində insanların sıx cəmləşdiyi yerlərdə ictimai nəqliyyatda terror, təxribat və digər pozuculuq aktlarını həyata keçirmək, bununla da keçən əsrin 80-ci illərinin sonu və 90-cı illərdə Bakıda və ölkəmizin başqa yerlərində dinç əhaliyə qarşı törətdikləri mənfur və insanlığa sığmayan qanlı terror əməllərini təkrarlamaq niyyətindədirlər. Bu barədə Dövlət Təhlükəsizlik Xidmətinin İctimai Əlaqələr Şöbəsi məlumat yayıb. Bildirilib ki, Ermənistan dövlət səviyyəsində terror dəstəkləyən və terror əməllərini həyata keçirən dövlətdir. Stat. Hal-hazırda Ermənistan silahlı qüvvələrinin və xüsusi xidmət orqanlarının tərkibində yaxın şərq ölkələrindən gətirilmiş terrorçular xidmət edir. Vətəndaşları gündəlik həyat və iş ahəngini pozmadan və təşvişə qapılmadan ayıq-sayıq olmağa çağırırıq. Yaşadıqları ərazidə şübhəli şəxslər, hərəkət və əşya barədə məlumatlar 012-405-9999 nömrəli telefonla Dövlət Təhlükəsizlik Xidmətinə, eləcə də yerli polis və digər hüquq mühafizə orqanlara bildirilmələri xahiş olunur. Eyni zamanda son dövrlərdə erməni terror təşkilatı olan Asalanın fəallaşdığını nəzərə alaraq, xarici ölkələrdəki Azərbaycan Respublikasının diplomatik nümayəndilikləri və diplomatik heyəti, diaspor təmsilçiləri və ölkəmizə aid şirkətlər və onların əməkdaşlarını ayıq-sayıq olmağa və şübhəli hallar müşahidə etdikdə yerləşdikləri ölkələrin hüquq mühafizə orqanlarına müraciət etmələri tövsiyə edirik, deyə məlumatda qeyd olunub.